Mən prezident seçiləndə mənim 41 yaşım var idi. Və təcrübəm də o qədər də böyük deyildi. Və mən o vaxt beynəlxalq hüquqa inanırdım. Və inanırdım ki, ədalət hardansa göydən düşüb, yəni bizim məsələmizi həll edəcək. Sonra başa düşdüm ki, ədaləti biz özümüz bərpa etməliyik. Və bilirsiniz, bir şey də deməliyim, hər şeyi vaxtında etmək lazımdır. Və ikinci Qarabağ müharibəsi də onu göstərdi. Bir il əvvəl bəlkə də tez idi, bir il sonra gec idi. Hər şey vaxtında və bu vaxtı müəyyən etmək, düzgün seçmək, avantüraya getməmək, ölkəni risk altına salmamaq mümkün dərəcədə və maksimum uğura nail olmaq əlbəttə ki, böyük zəhmətin işidir. Bunu mən tamamilə açıq deyə bilərəm.